Sovetlər Birliyinin dağılmasından sonra ictimai burulğanın elma auditoriyadan hakimiyyət birinciliyinə daşıdığı sabik rektorlardan biri böyük siyasətdə piyada olduqlarını səmiyyətlə nitraf eləmişdi. Üstündən illər keçəcək memarı olduğu Rəsul Kasarayının tribonasından milləti üzərində siyasət təcrübə aparanlara və piyada söhbətinə Heydər Əliyev belə cavab verəcəydi. Onda siyasətin şaha gəlməmişdi ona görə. Yəqin siyasətlə şahmatı eyniləşdirənlər Əliyevin nə dediyini yaxşı bilirdilər. Təəssüf, o sözlər sonrakı illərdə efirdə bir daha səslənmədi. Kim bilir, bəlkə özünün, bəlkə də redaktorların istəyi ilə. Lakin Heydər Əliyev iki fərqli formasiyada siyasətin şahı kimi yaşadı. Həmin ifadə demokratiya etiketləri ilə uzlaşmasa belə, həqiqət idi. Böyük liderin xarizmasının kölgəsində qalan Xəil Qarvaçov mənfur planlarını meydan aşmaq üçün Onun imperiya rəhbərliyindən uzaqlaşdırsa da, 1993-cü ildə Ata Əliyevə, 2020-ci ildə oğul Əliyev məğlub oldu. 100 minlərlə insan faciəsinin başisikarı olan SSR-in ilk və son prezidentinin ölməyib, bu günü görməsi də ədalətin təntənəsidir. Bəli, qoca şərqin öz idarəçilik fəlsəfəsi, siyasət inancı var. Qərblilərdən fərqli olaraq xalqımız Əliyevin qayıdışına təşkilat iqtisadiyyat siyasət proseslərinin təbii nəticəsi yox, həm də səmavi qanuna uyğunluq kimi baxırdı və öz məntiqində haqlı idi. Ona görə də 93-cü ilin xilaskarlıq missiyası 70-ci illərin nəhəng quruculuq dövrünün birbaşa mənəvi evladıdır, siyasi iqtisadi yetirməsidir. Heydər Əliyev imperiya rəhbərlərindən dünyanın üçdə birinə hökmranlıq eləyən SSR-nin rəhbərlərindən biri olanda da 1993-cü ildə xiyabanlara və çadır şəhərciiklərinə çevrilmiş ölkəsində xalqının yeddidə birinin köşkünlüyü qarşısında da eyni yenilmaz qürur və qətiyyət nümayiş etdirmişdi. O, Kreml-də keçirdiyi yüzlərlə görüşü üstün tərk etdiyi halda 15 illik fasilədən sonra Strasburq-da bir vaxtlar onun qarşısında istehsalat raportu verən Robert Kaşaryan'ın əyalət hikəsi və qalıb ədası ilə Biz torpaqları qanla almışıq bəyanatını soyuqqanlıqla, tövrünü pozmadan bir gün ermənlər zəifləyəcək və biz o günü mütləq gözləyəcəyik deyə cavab vermişdi. Əliyevin uzaqgörənliyin nəticəsi indihamiyə bəllidir. Bəli, qələbə üçün ordu, silah üçün güclü iqtisadiyyat, müttəfiq üçün düzgün siyasət gərəkdir. 15 iyin 93-cü ildə Bakı parlament binasında bir millət taleyinin tamaşaya qoyulduğu baş təhənədə xalqın xilas qərarı rəsmiləşdi. Lakin qətiyan təcibli deyildi ki, onun ölümündən qurtardığı adamların bir çoxu şəxsi düşmənləri yox, dövlətə qarşı silahla-silahsız savaşanlar idi. O isə rəqiblərinin hamısını bağışladı, çünki Əliyev dözümün də lideri idi. Böhlüğünü ona irad tutanların, şahsiyətə pərəstişin demokratiyaya uymadığını deyənlərin, lidersiz bir cəmiyyət ideyalı milləti başsız qoymuşdur. Vətən müharibəsində qələbənin təməl daşlarının qoyulduğu 93-cü illər atəşkəsdən, müxtəlif dövlət çevrişini dəf etməkdən və siyasi savaşlardan keçdi. Lakin ötən ay Tarihi hünlə hadisələri öz adı ilə çağırmaqə başlayan Levon Terpetrəsyan Kaşaryan duetə növbətə həqiqəti gün üzünə çıxardı. Dağlıq Qarabağın erməni icmasının danışıqlardan nə zaman kənallaşdırıldığı sualı ətrafında qarşılıqlı ittihamlara cavab verən sabiq erməni rəhbərləri Lisbon sammitində Əliyevin Amerikanın yardımı ilə yekun qatlana qazandığını onların ən böyük uğursuzluğu kimi bəyan etdi. 1-ci Qarabağ müharibəsində məğlubiyyətdən cəmi 3 il sonra güc nisbətinin ölkəmizin xeyrinə dəyişməsini düşmən etiraf eləyirsə, onun kənarında hakimiyyətə gəlmək üçün Qarabağa satdılar. Biz nədən qurtulmuşuq ki, deyənləri qə həidarəliyin ruhu bağışlasın. Lakin Lisbon sammitindən danışanda ironiya və həqaretlə təhqir pamfletləri yazan qruplar da gərək 1-ci Erməni prezidentin dediklərini unutmasınlar. İndi uca səslə deyə bilərik. Azərbaycan xalqı 10 Noyabr 2020-ci il qələbəsinə gətirən yolla 15 İyun 93-cü ildə çıxdı. O zamankı qurtuluş üstündən 27 il sonra da işğal bəndlərinin qırılmasına və torpaqların əsarətdən qurtarılmasına yol açdı. Hər iki qurtuluş vahid bir mahiyyətdə və məqsəddə birləşir. Qarabağda Heydər Əliyev siyasi kursu qalib gəldi. 15 İyun qurtuluşu həm də vətən mübaribəsində qələbəmizin birinci günüdür.